Oktyabrın 1-dən qüvvəyə minən yeni qaydalara əsasən Azərbaycanda icazəsiz tikilən obyektlərin su təchizatı və kanalizasiya şəbəkəsinə, elektrik şəbəkəsinə və qaz şəbəkəsinə qanunsuz qoşulması ilə bağlı cəzalar sərtləşdirilir. Eyni zamanda Cinayət Məcəlləsinə edilən dəyişikliyə əsasən tələblərin pozulmasına görə təbii qaz, su, kanalizasiya, elektrik və ya istilik enerjisi təchizatı müəssisələrinin vəzifəli şəxslərinin məsuliyyəti də nəzərdə tutulur. Bu durum mənzillərin qiymətinə təsir edə bilərmi? Əmlak üzrə ekspert Ramil Qasımzadənin sözlərinə görə edilən dəyişikliklərə əsasən bundan sonra tikinti üçün icazə sənədi olmayan yaşayış və qeyri-yaşayış binalarına kommunal təchizatı işləri həyata keçirilməyəcək. Bir sözlə bundan sonra tikiləcək həmin binalar və ya fərdi yaşayış evlərinin ilk növbədə torpağa dair sənədi olmalıdır ki, bu da ya icarə müqaviləsi ya da mülkiyyətə dair çıxarış sənədidir. Bundan başqa həmin vətəndaşın tikəcəyi evin və ya geri yaşayış obyektinin lisensiyalaşdırılmış şirkəti tərəfindən çəkilmiş eskiz layihəsi Dövlət Şəhərsalma və Arxitektura Komitəsi tərəfindən verilmiş tikintinin aparılması üçün razılıq sənədi olmalı və yaşadığı rayonda icra hakimiyyətinə bu barədə məlumat verilməlidir. Bundan sonra vətəndaş öz torpağında tikinti işlərinə başlaya və tikdirdiyi evin kommunal təchizatını həyata keçirə bilər. Ekspert hesab edir ki, bu məsələnin mənzillərin qiymətinə heç bir təsiri olmayacaq. Bu yalnız fərdi evlərin qiymətində təsir edə bilər. Ona görə ki, hazırda Bakı şəhərində 500 mindən çox sənədsiz fərdi ev var. Çıxarışlı evlərin qiyməti isə digərlərindən təxminən 30-40% fərqlənir və onlar daha baha qiymətə təklif olunur. Bu evlərin yalnız gələcəkdə bahalaşması mümkün ola bilər ki, bu da torpaqların qiymətinin artması ilə bağlıdır deyə ekspert bildirib.